COVID-19 infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə Bakı, Cəlilabad, Gəncə, Lənkəran, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Xaçmaz, Göranboy, Göygöl, Samux, Siyəzən və Şəki rayonları ərazisində tətbiq edilən sərtləşdirilmiş xüsusi karantin rejiminin pozulmasına görə bir sutka ərzində nəqliyyat vasitələri ilə hərəkətdə olan 1287 nəfər inzibati xətalar məcəlləsinin 211.1-ci sərnişin daşımada istifadə olunan taksi və avtobuslarda tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə edilmədiyinə görə 151 nəfər həmin məcəllənin 211.2-ci eyni əməlin il ərzində təkrar törədilməsinə görə isə məcəllənin 211.3-cü maddəsi ilə 2 nəfər olmaqla ümumilikdə 1440 hərəkət iştirakçısı inzibati məsuliyyətə cəlb olunub. Qeyd olunan müddət ərzində Bakı-Quba yolunun 52-ci kilometrliyində yerləşən karantin keçid postundan 70-i rayon 100-ü paytaxt istiqamətinə olmaqla 170, Bakı-Şamaxı-Yevlax yolunun 31-ci kilometrliyində yerləşən postdan 50 rayon 45-i isə paytaxt istiqamətində olmaqla 95, Bakı-Qazax-Gürcüstan yolunun 65-ci kilometrliyində yerləşən keçid postundan 175-i rayon 55-i isə paytaxt istiqamətində olmaqla 330 avtomobil geri qaytarılıb. Ümumilikdə 595 nəqliyyat vasitəsilə müvafiq icazə olmadan postlardan keçmək cəhdinin qarşısı alınıb.